Yeremiya 18-ci fəsil. Yeremiya dulusçunun evində. Rəbdən Yeremiyaya bu söz nazil oldu. Qalx dulusçunun evinə en, orada sözlərimi sənə bildirəcəyim. Mən dulusçunun evinə endim. Gördüm ki, o çarx üzərində işləyir. Palçıqdan düzəltdiyi qab əlində xarab olanda, dulusçu özünün istədiyi kimi palçıqdan başqa bir qab düzəldirdi. Mənə yenə Rəbbin sözü nazil oldu. Ey İsrail nəsli, mən də sizlə bu dulusçunun elədiyi kimi rəftar eləyə bilmərəmmi? Rəbb belə bəyan eləyir. Bilin ki, palçıq dulusçunun əlində necədirsə, siz də mənim əlimdə o cürsüz, ey İsrail nəsli. Bir vaxt mən bir milləti, yaxud ölkəni kökündən dağıdacağımı, yıxıb məhv eləyəcəyimi söyləyəndə, əgər mənim xəbərdarlıq elədiyim bu millət öz pis əməlindən dönərsə, ona göndərmək istədiyim bəladan vaz keçəcəyəm. Başqa vaxt bir milləti, yaxud da ölkəni qurub tikəcəyimi söyləyəndə, əgər bu millət sözümə qulaq asmayıb, pis əməl eləyərsə, ona vəd verdiyim yaxşılıqdan vaz keçəcəyəm. İndi Yahuda adamlarına, Yerusəlimdə yaşayanlara söylə ki, Rəbb belə deyir, mən sizə bir bəla hazırlayıram, sizə bir qəsd qururam. İndi hər biriniz öz pis yolunuzdan dönüb, yaşayışınızı və əməllərinizi islah eləyin. Ancaq onlar deyir, boş sözdür, biz öz niyyətlərimizin dalınca gedəcəyik. Hər birimiz öz qara ürəyimizin inadına görə rəftar eləyəcəyik. Buna görə Rəbb belə deyir, indi millətlər arasında soruşun ki, kim belə sözlər eşidib? Bakirə qıza bənzəyən İsrail dəhşətli bir iş elədi. Livanın qarı qayalı dağ yamaclarından heç əskik olarmı? Uzaqdan axan soyuq sular quruyarmı? Amma xalqım məni unutdu. Saxta allahlara buxur yandırdı. Bu allahlar onların gedəcəyi yollarda, qədim yollarda büdrəmələrinə səbəb oldu. Onları hamar olmayan, dolanbaz yollarda gəzdirdilər. Ölkələri viran ediləcək, əbədi kinayə hədəfinə çevriləcək. Onda oradan ötən hər kəs heyrətə gəlib başını bulayacaq. Onları səmum külək kimi düşmən önündə pərən-pərən salacağım. Onlara fəlakət günündə üzümü deyil, arxamı göstərəcəyəm. O zaman onlar dedilər, gəlin Yeremiyaya qəsd quraq. Çünki qanunu öyrədəcək kahin, nəsihət verəcək müdrik adam, söz deyəcək peyğəmbər heç vaxt əskik olmayacaq. Gəlin ona dilimizlə hücum eləyək, sözlərinə qulaq asmayaq. Ya Rəbb, mənə yaxşı qulaq as. Mənlə çəkişənlərin sözünü eşit. Yaxşılığın əvəzində pislik edilərmi? Onlar canımı almaq üçün quyu qazır. Unutma, mən önündə ona görə dayanmışam ki, onlar üçün yaxşı şey istəyim. Onlardan qəzəbini döndərim. Buna görə də onların övladlarını aclığa ver, qılınc ağzına təslim elə. Qadınları uşaqsız və dul qalsın, ərlərini ölüm aparsın. Cavanlarını müharibədə qılınc öldürsün. Sən onların üzərinə qəflətən qarətçilər göndərəndə, qoy evlərindən fəryad eşidilsin. Çünki məni tutmaq üçün quyu qazdılar, ayağımın altında gizlincə tələ qurdular. Ancaq ya Rəbb, məni öldürmək üçün qurduqları bütün qəsdləri sən bilirsən. Təqsirlərini bağışlama, günahlarını önündən silmə. Sənin önündə yıxılsınlar, qəzəbin vaxtı onlara qarşı hərəkət elə.